para alınmır deyilə. Para iş yeri yox. 2018-ci ilin 10 ay ərzində 61 ixtisas üzrə 1026 nəfər ixtisasa cəlb edilmişdir. Bu hər bir bu peşə hardasa 2-3 ay müddətinə davam edir və onlar hər bir şəxsə yüksək xidmət olunur və onlar bu peşələrə yiyələnirlər və sonunda bunlar sertifikat alınır. Bu da bugünkü gündə, yəni əmək bazarında onların işlə təmin olunması təmin olunur. Və bizim daha da gələcəkdə planlarımız var ki, daha da bu əmək bazarında bugünkü tələbata uyğun daha da bu ixtisasları daha da sayını artırmaq və yeni nailiyyətlər əldə edərək daha da işsiz vətəndaşları işlə təmin etmək. Yasamal rayon məşğulluq mərkəzinə iş üçün müraciət eləmişdim və məni oradan xalçaçılıq kurslarına göndərdilər və burada biz 15 gündür mən burada xalçaçılıq məşğul oluram və xalçaçılığın sirlərini yiyələnirəm Kəmayəli müəllimənin köməkliyi ilə. Mən əminəm ki, buranı bitirəndən sonra özümə müəyyən bir iş tapacağım.